Dünyanın iqtisadi və sosial coğrafiyası. İqtisadi və sosial coğrafiya ictimai elmlərdən olub, coğrafiyanın, iqtisadiyyatın və sosiologiyanın elementlərini özündə birləşdirir. Onun əsas vəzifəsi ölkələr, onların təbii ehtiyatları və əhalisi, elmi-texniki tərəqqi şəraitində ayrı-ayrı region və ölkələrin təsərrüfatlarının inkişafı və yerləşməsini öyrənmək və öyrətməkdir. İqtisadi və sosial coğrafiya ictimai coğrafiya elmidir. Burada coğrafiya, iqtisadiyyat və sosiologiya elmlərinin elementləri birləşir. Bu elm cəmiyyət qarşısında duran bu məsələlərə cavab verməlidir. 1. Təsərrüfat və əhalinin səmərəli ərazi təşkili 2. Dünyada baş verən proseslər 3. Dünya və ölkəmizdəki demoqrafik problemlər 4. Ayrı-ayrı ölkələrdə həyat səviyyəsi arasında fərqlər 5. Dünya və ölkəmizdə intensiv istehsala keçid yolları 6. Dünya və ölkəmizdə ekoloji və digər problemlərin həlli yolları Dövlət ərazisi müəyyən bir ölkənin müstəqilliyi altında olan yer kürəsinin bir hissəsidir. Dövlət ərazisinin tərkibinə sərhədləri çərçivəsində olan yerin quru hissəsi, bütün yeraltı sərvətləri, suları, quru və su üzərində olan hava fəzası daxildir. Dünyanın siyasi xəritəsində irəliləyişlər, kəmiyyət irəliləyişləri, keyfiyyət irəliləyişləri, kəmiyyət irəliləyişləri, kəşf olunan torpaqların birləşdirilməsi, müharibə ilə ərazi itirmək və qazanmaq, dövlətlərin birləşməsi və parçalanması, ölkələrin könüllü ərazi güzəştləri, dəniz dayazlıqlarının qurudulması, keyfiyyət irəliləyişləri, ictimai formasiyaların tarixən dəyişməsi, dövlət quruluşunun dəyişməsi, dövlətlərin siyasi təşkilatların yaranması, qaynar nöqtələrin aradan qaldırılması, soyuq müharibələrin bitməsi, həm kəmiyyət, həm keyfiyyət dəyişiklikləri, müstəmləkələrə müstəqillik verilməsi, ölkələrin müstəqillik əldə etməsi. Su sahəsini daxili milli və məhəlli sular təşkil edir. Məhəlli suları ölkə ərazisindən 12 mil, 1 mil 1852 metr aralı yerləşən Dünya Okeanının su sahəsi daxildir. Beynəlxalq razılaşmaya əsasən həm də 200 millik iqtisadi bölgə anlayışı vardır. Məhəlli sulardan fərqli olaraq, iqtisadi bölgə sahil dövlətlərin tam müstəqilliyi altında deyil. Burada bütün sərvətlər sahil dövlətinin ixtiyarındadır. Başqa dövlətlər isə bu bölgədə yalnız azad gəmicilik və uçuş, kabel və boru çəkilişi hüquqlarına malikdir. Digər ölkələr tərəfindən dəniz məhsullarının ovlanması yalnız sahil dövlətinin icazəsi ilə, elmi təhqiqat işləri isə onun nəzarəti altında həyata keçirilir. Okeanın qalan hissəsi bəşəriyyətin ümumi irsi, beynəlxalq bölgə, neytral sular statusunu almışdır. Bəzi ölkələr arasında mübahisəli ərazilər var ki, belə əraziləri ayıran sərhəd demarkasiya xətti adlanır. Coğrafiyanın tədrisində hər hansı bir ölkənin, rayonun, şəhərin səciyyəvi xüsusiyyətlərinin araşdırılması üçün iqtisadi coğrafi mövqeyinin təhlili zəruridir. Materik daxili, dəniz sahili, ada, tranzit, qonşuluq mövqeyi və s. İqtisadi coğrafi mövqe mikro, ölkənin ümumi sərhədə malik olan qonşu dövlətlərə görə mövqeyi, mezo, ölkənin mövqeyinin region səviyyəsində qiymətləndirilməsi və makro mövqeyə, ölkənin mövqeyinin dünya səviyyətində qiymətləndirilməsinə görə fərqlənir. Dünya ölkələrinin dövlət quruluşları Müasir dünyada idarə etmənin iki forması var, respublika və monarxiya. Dünyanın əksər ölkələri respublikadır. Respublikaların idarə edilməsində ali qanunverici hakimiyyət seçkili parlamentə məxsusdur. Belə idarə etmə daha mütərəqqi və demokratik sayılır. Qədim dövrdə Finikiya, Yunanistan, orta əsrlər dövründə San Marino respublika olub. Konstitusiyalı monarxiya ölkələri 1. Norveç, Avropada 2. Danimarka, Avropa 3. Andorra, Avropa 4. Kamboca, Asiya 5. Nepal, Asiya 6. Yordaniya, Asiya 7. Niderland, Avropa 8. Yaponiya, Asiya 9. Malayziya, Asiya 10. Lesoto, Afrika 11. Belçika, Avropa 12. İsveç, Avropa 13. Monako, Avropa 14. Bhutan, Asiya 15. Küveyt, Asiya 16. Lüksemburg, Avropa 17. İspanya, Avropa 18. Tayland, Asiya 19. Svaziland, Afrika 20. Mərakeş, Afrika 21. Liechtenstein, Avropa 22. Tonga, Okeaniya
23 Böyük Britaniya, Avropa, 24 Salomon adaları, Okeaniya. Monarxiyaların sayı dünyada getdikcə azalır. Monarxiyada dövlətin başçısı imperator, dünyada yeganə imperator Yaponiyadadır. Kral Norveç İsveçdə, Sultan Brunei Omanda, Əmir Birləşmiş Ərəb Əmirlikləri Küveyt, Knyaz Lüksemburqda və s. olur. Ali hakimiyyət irsən keçir. Monarxiyaların da müxtəlif formaları var. Onların arasında konstitusiyalı monarxiyalar üstünlük təşkil edir. Bu ölkələrdə qanunverici hakimiyyət parlamentə, icra edici hakimiyyət isə hökumətə məxsusdur. Konstitusiyalı monarxiyada monarx adətən şahlıq edir, idarə etmir. Bu ölkələrdə monarxiya quruluşu taxt-tacın keçmiş əzəmətini, ölkənin əyani tarixini xatırladır və dövlət hakimiyyətinin formal əlaməti kimi saxlanılır. Mütləq monarxiyada isə monarxın təkbaşına hakimiyyəti çox güclüdür. Mütləq monarxiyalar əsasən Asiyadadır. 1. Oman 2. Brunei 3. Bəhreyn 4. Birləşmiş Ərəb Əmirlikləri 5. Qatar Mütləq monarxiyanın formalarından biri kimi teokratik monarxiya, siyasi hakimiyyətin ruhanilərin əlində olması, Vatikan və Səudiyyə Ərəbistanı dövlətləri ilə təmsil olunur. Dünya dövlətləri inzibati ərazi quruluşuna görə unitar və federativ dövlətlərə bölünür. Unitar vahid dövlətlərdə vahid konstitusiya, qanunverici və icra edici hakimiyyət mövcuddur. Federativ dövlətlərdə isə vahid qanunverici və icra edici hakimiyyətlə yanaşı ölkənin ayrı-ayrı inzibati ərazi bölgələrində respublika, əyalət, torpaq, ştat və s. özlərinin xüsusi konstitusiyası, qanunverici, icra edici və s. hakimiyyət orqanları fəaliyyət göstərir. Dünya ölkələri arasında federativ dövlətlərin sayı azdır. Amerika qitəsindəki federativ dövlətlər Amerika Birləşmiş Ştatları, Kanada, Meksika, Venezuela, Argentina, Braziliya Avropa qitəsindəki federativ dövlətlər Belçika, Avstriya, İspaniya, Almaniya, Bosniya və Hersegovina, Rusiya Asiya qitəsindəki federativ dövlətlər Hindistan, Pakistan, Malayziya, Myanmar Afrika qitəsindəki federativ dövlətlər Cənubi Afrika Respublikası, Nigeriya, Efiopiya, Tanzaniya Avstraliya və Okeaniyadakı federativ dövlətlər Avstraliya, Mikroneziya Federativ dövlətlərin bəzilərində Rusiya, Hindistan, Nigeriya və s. belə quruluş milli etnik əlamətlərlə digərlərində isə Amerika Birləşmiş Ştatları, Almaniya Federativ Respublikası, Argentina, Braziliya, Meksika və s. də tarixi coğrafi xüsusiyyətlərlə əlaqədardır. Dünyanın siyasi xəritəsində konfederasiya dövlətləri də mövcuddur. Bu, öz müstəqilliyini saxlayan və təhlükəsizlik, xarici siyasət, ekologiya və s. məsələlər üzrə öz fəaliyyətlərini uzlaşdırmaq məqsədi ilə Birləşən Dövlətlərin daimi ittifaqıdır, İsveçrədə olduğu kimi. Dünyanın müasir siyasi xəritəsində yalnız 4 federativ monarxiya, Malayziya, İspaniya, Belçika və Birləşmiş Ərəb Əmirlikləri vardır. Dünya ölkələrinin qruplaşdırılması Hazırda dünyanın müasir siyasi xəritəsində 230-dan artıq dövlət və müstəmləkə vardır. Ərazisi 3 milyon kvadrat kilometrdən böyük olan dövlətlər Rusiya, Kanada, Çin, Amerika Birləşmiş Ştatları, Braziliya, Avstraliya, Hindistan. Dünyanın mikro dövlətləri Andorra, Vatikan, Monako, Malta, Liechtenstein, San Marino, Maldiv, Nauru, Tuvalu, Palau, Singapur, Bəhreyn, Dominika, Brunei, Grenada, Tonga və s. Əhalisi 100 milyon nəfərdən çox olan ölkələr Çin, Hindistan, Amerika Birləşmiş Ştatları, İndoneziya, Braziliya, Pakistan, Bangladeş, Rusiya, Yaponiya, Nigeriya, Meksika. Əhalisi 1 milyon nəfərdən az olan ölkələr Lüksemburq, Qatar, Liechtenstein, Bəhreyn, İslandiya, Beliz, Andorra, Cibuti, Malta, Kipr, Monako və s. Dünya ölkələrini onların coğrafi mövqeyinə görə də qruplaşdırırlar. Bunlardan materik daxili, dəniz kənarı, yarımada, ada, arxipelag ölkələri fərqlənir. Materik daxili mövqeyə malik ölkələr Monqolistan, Laos,
Ermənistan, Nepal, Slovakiya, Uqanda, Moldova, İsveçrə, Əfqanistan, Niger, Tacikistan, Çexiya, Belarusiya, Zambiya, Avstriya, Mali, Botsvana, Efiopiya, Paraguay, Boliviya, Lesoto, Çad və s. Dəniz kənarı dövlətlər: Fransa, İran, Almaniya, Pakistan, Polşa, Amerika Birləşmiş Ştatları, Rusiya, Nigeriya, Peru, Angola, Kolumbiya, Mərakeş, Əlcəzair, Ekvador, Liviya, Cənubi Afrika Respublikası, Venezuela, Misir, Ukrayna, Tunis, Çili, Kanada, Meksika, Çin və s. Qeyd: Anklav dövlət bir dövlətin ərazisinin digər dövlətin ərazisi ilə hər tərəfdən əhatə olunmasına deyilir. Yarımadada yerləşən dövlətlər: İspaniya Pireney, Portuqaliya Pireney, Andorra Pireney, İtaliya Apennin, San Marino Apennin, Vatikan Apennin, Danimarka Yutlandiya, Yunanistan Balkan, Albaniya Balkan, Makedoniya Balkan, İsveç Skandinaviya, Norveç Skandinaviya, Vietnam Hind Çin, Kamboca Hind Çin, Laos Hind Çin, Tayland Hind Çin, Səudi Ərəbistanı Ərəbistan, Koreya Koreya, Oman Ərəbistan, Yəmən Ərəbistan, Birləşmiş Ərəb Əmirlikləri Ərəbistan yarımadasında yerləşir. Ada dövlətləri: Madagaskar, Kipr, Şri Lanka, Malta, İslandiya, Yamayka, İrlandiya, Kuba, Yeni Zelandiya və s. Anklav dövlətlər: Vatikan İtaliyanın tərkibində, San Marino İtaliyanın tərkibində, Lesoto Cənubi Afrika Respublikasının tərkibində yerləşir. Dünyanın arxipelag dövlətləri: Filippin, Kiribati, Seyşel, Yaponiya, Baham, Maldiv, İndoneziya, Solomon və s. Ərazisində iki və daha çox ölkə və ya ölkənin bir hissəsinin yerləşdiyi adalar: Yeni Qvineya adası, İndoneziya, Papua Yeni Qvineya, Kalimantan adası, İndoneziya, Malayziya, Brüney, Timor adası, İndoneziya, Şərqi Timor, İrlandiya adası, İrlandiya, Böyük Britaniya, Odu Torpaq adası, Çili, Argentina, Haiti adası, Haiti, Dominikan. Qeyd: İkinci Dünya müharibəsindən sonra müstəqillik əldə edən dövlətlərə gənc milli dövlətlər deyilir. Gənc milli dövlətlər: Hindistan, Pakistan, Bangladeş, Namibiya, Angola və s. Sosialist dövlətlər: Çin, Kuba, Koreya Xalq Demokratik Respublikası, Laos, Vietnam. Beynəlxalq təşkilatlar: Ölkələr və xalqlar arasında mədəni, iqtisadi, siyasi, hərbi və s. əlaqələrin sürətlə inkişaf etməsində beynəlxalq təşkilatlar mühüm rol oynayır. BMT Birləşmiş Millətlər Təşkilatıdır. 191 üzvü var. BMT-nin əsas vəzifəsi dövlətlər arasında olan bütün mübahisəli məsələləri danışıqlar yolu ilə həll etməkdir. Bu təşkilatın fəaliyyətində İngiliz, Fransız, İspan, Rus, Çin, Ərəb dillərindən istifadə edilir. BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvləri: Amerika Birləşmiş Ştatları, Rusiya, Çin, Fransa, Böyük Britaniya. Beynəlxalq təşkilat mərkəzlərinin ən çox olduğu şəhərlər: Cenevrə, İsveçrə, Brüssel, Belçika, London, Böyük Britaniya, Haqa, Niderland, New York, Amerika Birləşmiş Ştatları, Strasburg, Fransa, Paris, Fransa, Bern, İsveçrə, Sürix, İsveçrə, Roma, İtaliya, Viyana, Avstriya. Regional və sahəvi təşkilatlardan bəziləri: NATO Şimali Atlantika Müqaviləsi Təşkilatıdır. AI Avropa İttifaqı, OPEC Neft ixrac edən ölkələrin birliyidir. ASEAN Cənub-Şərqi Asiya ölkələrinin birliyidir. E3 Ərəb ölkələri cəmiyyətidir. IKT İslam Konfransı Təşkilatıdır. ATƏT
Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatıdır, MDB, Müstəqil Dövlətlər Birliyidir, QDET, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatıdır, AŞ, Avropa Şurasıdır. NATO-ya üzv ölkələrdən bəziləri, 2008 məlumatına görə cəmi 26 üzvdür. Amerika Birləşmiş Ştatları, Kanada, Fransa, İtaliya, Türkiyə, Almaniya Federativ Respublikası, Böyük Britaniya, Belçika və s. Avropa İttifaqına üzv olan ölkələrdən bəziləri, cəmi 27 üzvü var. Belçika, Fransa, Almaniya, İtaliya, Hollandiya, İngiltərə, Danimarka, Latviya, İspaniya, İsveç, Finlandiya, Estoniya, Yunanistan, Rumıniya, Bolqarıstan, Litva və s. Qeyd, Respublikamızın üzv olduğu təşkilatlar Birləşmiş Millətlər Təşkilatı, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı, Müstəqil Dövlətlər Birliyi, Avropa Şurası, İslam Konferansı Təşkilatı, Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı, Gürcüstan, Ukrayna, Azərbaycan, Moldovanın yer aldığı QUAM Təşkilatı. OPEC-ə üzv olan ölkələr, cəmi 13 üzv, İraq, Venezuela, Əlcəzair, Nigeriya, İndoneziya, Liviya, Qatar, İran, Küveyt, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, Angola və Ekvador.